Müğənni Nadir Qafarzadə oğlu Loğmana nişan edib. Primetime.az xəbər verir ki, məclis evdə baş tutub. Gecəyə ailənin yaxınları qatılıb. Nadir bildirib ki, oğlunun toyu dekabrın ikinci yarısında olacaq. Qeyd edək ki, Loğmanın hərisi bu ilin iyulunda olub. Allah xoşbəxt eləsin. Alkışlar gelmiyor. Allah hoş geldin. Son xəbərləri Primetime.az-ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.